Zalimi görüm ki, evi yıxılsın. Məzlumu evində əli boş eylər. Günlərin gecə tək zülmətə salar. Yoxsulu evində xəcalət eylər. Cəfakar inanmaz, qəm kədər nədir? Bu zalim bir kəsə kinəli söylər. Bu beşin dünyada heç nə inanmaz. Hər nəyi istəsə təsərrüf eylər. Həqiqət yolunda addım atanmaz. Bu bəşər şeytanın dilində söylər. Acıqlı danışar, şirin danışmaz. Qılıncı dilində zəhrini söylər. Yoxsulun dərdini kimlər eşitsin? Yoxsullar dərdini Allaha söylər. Yoxsullar dərdini Allaha söylər. Ağlaya ağlaya gəldik dünyaya, əzəldən anladıq yalandı dünya. Gözlərdən axan yaş olubdu şahid, verdiyin alacaq alandı dünya. Çoxları allanıb inana bilmir, günahdan şərm etmir, utana bilmir, and ola Allaha, Qur'ana bilmir. Gözləri bağlayan dumandı dünya. Bal kimin varıdı şirin hiləsi, qarpız tək bilinmür yayı çilləsi, zahirdə külsədə dalda silləsi, əfiyə bənzəyir ilandı dünya. Qəflətin atına çoxalıb minəm, yaxçının ürəgin yaman yandırır. Yaxçıdan yavadan keçir ömürlər, yoxsulun bağrını zaman yandırır. Fələkdən küsürəm çoxun atanda, həqiqət sözümə yoxun atanda, varsızın gözünə oxun atanda, qismətin bağını kəman yandırır. Açandır kəsilən boğaz üzülmür. Açandır kəsilən boğaz üzülmür. Kasıbın gözyaşı donur, süzülmür. Çətindir yaşamaq, daha dözülmür. Əzabdan verilən aman yandırır. Yalanlar yol açıb ömür sürəndə, yamanlar haramın saçın hörəndə, varsızın halını baxıb görəndə, yalandan gözünü yuman yandırır. İnanmıram, belə qalmaz bu dünya. Belə qalsa gecə gündüz yalandı. Günlər geçib başa çatar bu dünya. Gün şaxmasa gecə gündüz yalan. Uşaqlıqda oynamasam nə fayda? Cavanlığım xoş olmasa nə fayda? Ömrüm çatıb yas olmasa nə fayda? Hər zamanda həddin hesab qalan. Yazda güllər açar, bülbül oxuyar. Yay gələndə meyvə çatar, qoxuyar. Payız gəlsə anam corab toxuyar. Qış olmasa yay da yaz da yalan. Əyri olsa düzü hamını tanıyar. Sümü yatsan itə onu yalıyar. Az insana çörək versin ağlayar. İnsan inan səndən bir ad qalan. İnsan inan səndən bir ad qalan. Yaxşılıq edəsən qanan adama, sənin hər dərdinə yanan adama, dediyi sözləri danan adama, verilən qiymətə heyfin gəlir.